Zob xəstəliyinə görə hava çatışmamağı məqsədi ilə hicabdan çıxmaq haramdırmı? Cavab odur ki, bəli, haramdır. Zob xəstəliyinə görə qadına halal deyil ki, hicabı tərk eləsin. Maksimum, ən yüksək səviyyədə əgər ciddi təhlükə varsa, niqabı tərk eləyə bilər. Və yaxud da, məsələ, nəfəs almaq üçün, yəni ki, necə deyək, bil, ağız hissəsini aça bilər. Amma hicab tərk olunmur. Zob xəstəliyinə görə hicab tərk olunmur. Bunun başqa həlləri var, başqa müalicələri var. O həllərə addım atmalıdır qadın. Və ayrıca qadın 24 saat hicabda durmur ki, hətta tərk eləsin. Zərurətə görə çıxır, müəyyən münasibətə görə çıxır. Və bu müvəqqəti bir çıxışdır, yenə qayıdır evinə. Və həqiqətən zob xəstəliyini, yəni bir qadın istifadə etməməlidir hicabdan çıxmaq üçün. Allah aləm, zob xəstəliyi yayılmış qadına da məşhur olan xəstəlikdir. Düzdür, boğazda və yaxud da nəfəs çatışmazlığında müəyyən problemlər olur, amma bu səbəb ola bilməz ki, qadın hicabı tərk eləsin. Allah aləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.